Məndə bir 15.000, 20.000 manat pul düzəldiyib, kimi istəsəm ödəyə bilərəm və heç bir məsuliyyətə cəlb oluna bilmərəm və tutula da bilmərəm. Yəni 15.000-imi, 20.000-imi versəm, yəni ürəyim istəyən adamı ödəyə bilərəm və tutul tutulmaram. Kanalımıza müraciət edən Göyçay rayon sakini Səbuhi Quliyev bildirir ki, 3 aprel 2020-ci il tarixində bir qrup şəxs ona hücum edərək xəsarət yetirib. Vətəndaş iddia edir ki, bununla bağlı polis və məhkəmə orqanlarına müraciət etməsinə baxmayaraq, məsələyə düzgün baxılmıyor. Vətəndaş qeyd edir ki, aidiyyəti qurumlar bu işi həll etməyi istəmir. 03 e, aprel 2020-ci il tarixində bir qrup cinayət unsuru tərəfindən mənim həyat və sağlamlığıma qarşı sui-qəsd hadisəsi törədilmişdir. Həmin şəxslər qabaqdan əlbir olaraq mənə avtomobillə öldürmək niyyəti ilə vurmuş ölmədiyimi gördükdən sonra isə qrup şəklində məni döyərək az ağır bədən xəsarətləri yetirmiş, nəticə itibari ilə isə kənar şəxslərin müdaxiləsindən sonra iradələrindən əsla olmayan səbəblərə görə məni hadisə yerində yaralı və köməksiz vəziyyətdə qoyaraq niyyətlərini tamamlaya bilməyib çıxıb getmişlər. Cinayət işini araşdıran Göyçay rayon polis şöbəsinin istintaq bölməsinin müstəntiqi Elnur Tağıyev məni döyən 6 nəfər e cinayətkar ünsürün 5 nəfərindən şahid düzəldərək bir nəfəri cinayət məsuliyyətinə cəlb etmiş, digər cinayət iştirakçılarını isə cinayət məsuliyyətindən yayındırmışdır. Dəfələrlə Adətən üzrə çoxsaylı müraciətlərimdən sonra cinayətçi baş prokurorluq və Daxili İşlər Nazirliyinin rəhbərliyi tərəfindən öyrənilmiş, təqsirləndirilən şəxsə, təqsirləndirilən şəxsə isə Cinayət Məcəlləsinin 127.2.3-cü maddəsi ilə ittiham elan olunarak baxılması üçün Göyçay rayon məhkəməsinə göndərilmişdir. Göyçay rayon məhkəməsinin hakimi İbrahim Fətəhov və Dövlət İttihamçısı Rauf Qasimov küllü miqdarda rüşvət qarşılığında cinayət cinini bir də yüngülləşdirərək təqsirləndirilən şəxsi məhkəmənin iclas protokollarını məhkəməyə təqdim etdiyim sübutları saxtalaşdıraraq təqsirləndirilən şəxsin ittiham olunduğu maddəni yüngülləşdirib həmin maddənin 1-ci bəndinə keçərək islah işləri cəzasına məhkum etmişdir. Bu isə onun çıxardığı bu qərar isə ədalətsiz və qanunsuzdur. Belə ki, 18 iyun 2020-ci il tarixində mən e, kafedə oturub çörək yeyərkən təqsirləndirilən şəxsin satıcısı və yaxın qohumları tərəfindən şərhlənərək həbs olunmuşam. 8 sentyabr batik qaydada həmin bu hakim İbrahim Fətəhovun qərarı ilə. Belə ki, həmin şəxs e, mənə kafedə çörək yediyim yerdə yaxınlaşıb e, məni şərhləyib və orada da Ə, hakim mənə güya ki mən söyüş söymüşəm, ictimai yerdə xırdaxuluzanlıq etmişəm, məni səciyyə həbs eliyib də. Məni şərtlərinə daməsiz söyüş üstündə cərimə yazırdı. Hörmətli hakim, yaxşısa sənin buradan marağın nə idi? Mən də söyüş üstə cərimə yazardın filan. Yaxşı, hadisə ə, törənən cinayət hadisəsinin 19 şahidlə təhsildən dilən şəxsin özünün var. Bir 19 nəfər də hadisəni görən və ifadə vermək istəməyən var. Bir o qədər də hadisəni kənardan müşahidə edən var. Yaxşı, necə olur ki, bu xulqanlıq olmur? Mənim kafedə söymədiyim söyüşə görə siz məni xulqanlıqla ittiham edirsiniz. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, birinci vitse prezident Mehrban Əliyeva və aidiyyətli qurumlara müraciət edir. O bu işin diqqətə alınmasını və məsələnin yenidən araşdırılub günahkarların cəzalanmasını xahiş edir. Hörmətli prezident cənab ali baş komanda. Sizdən xahiş edirəm müraciətimin dərhal nəzarətə götürülməsi, adiətə üzrə müvafiq tapşırıqların verilməsinə köməklikləri göstərəsiniz. Qeyd edək ki, videoda səslənən fikirlərə görə kanal 13 məsuliyyət daşımır və hər zaman olduğu kimi qarşı tərəfin fikirlərini səsləndirməyə hazırıq